İmişli rayon prokurorluğunda 11 yaşlı kızın uşaq dünyaya gətirməsiylə bağlı cinayət işi açılıb. Bu barədə Baş Prokurorluq İmişli rayonunda 11 yaşlı kızın uşaq dünyaya gətirməsiylə bağlı məlumat yayıb. Məlumatda deyilir. Kütləvi informasiya vasitələrindən Baş Prokurorluğun mətbuat xidmətinə daxil olan sorğuya cavab olaraq bildirilir ki, rayon mərkəzi xəstəxanasından İmişli rayon sakini 2010-cu il təvəllüdlü şəxsin hamiləlik vəziyyətinin aşkar edilməsinə dair rayon prokurorluğuna məlumat daxil olub. Faktla bağlı cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Hazırda istintaq davam edib. Qeyd edək ki, İmişli rayon mərkəzi xəstəxanasında rayon sakini 2010-cu il təvəllüdlü məktəbliyə 31 həftəlik hamiləlik diagnozu qoyulub. Oktyabrın 29-unda Respublika Klinik Xəstəxanasında 11 yaşlı qız qeysəriyyə əməliyyatı ilə qız uşağı dünyaya gətirib.